inanır perspektive. İnanır o illüzyaya. İllüzya bu da mı? Sen yalan yaratırsan da buradan derinli. Çünkü yüreğinin yoksa o eğri bir de bunu bakıyor. Ona göre bizim millerin tefekkürü başka bir durum. Çok praktik. Mesela bir epizod danışım. Moskva'ya seyahatte uyandım. Bir kendi başladım işlemeye. Düz geldi. Bir kendi de iki tane üç tane hep görüşür kabakta. O bir evler yok. Görmüyor daha. Ön çektim. Uşaklar kendi uşakları geldi. Dedi, haram çeksin. Dedim, sizin kendi çeksin. Ha, bizim çen. Üç evden ibaret. Aşkım yok derim. İndi evlerin hamısını çekin burada. Ha, bizim 700-800 ev var. O kent bizim kentte. Ama bu da bizim kentte. Onun ben Fençes'in evi yok burada. İstendim. Değil mi? Ya incesetten başı çıkmadı da. Ben gelmişim burada ne görmüşüm. Sonra bir çeleştim. Ha bu uşak düzgün. Ben de o adam, o kentin adı koyun mesela buduk, alpavot, yeter, kendin adı. Halbuki üstüne yedi. Sonra gittim, kendin için gezdim. Baktım, gördüm. Hey, valla bu yolda böyle çektik. Ondan sonra oturdum, o biraz işte. Ondan sonra kampanya çektim. Geldi uşağlar bana. Ha, bak bu başlamış. Bir de ki, dağlarda gezende, minyatür pardon bana. Dağlarda sen her şeyi görürsen bile olduğun içinde. Kendi her hamsını görürsen. Oradan da. Hiç de pis bir kimi yok. Bunu ne veriyorlar? Kabak planda kırmızı olurdu hacmi biraz büyük. Eyni kırmızı hacmi balada olanda burası gelir araya. Ha, minyatüristlerin bakmayarak her şeyi çok çekirdi. Serono bu şeyler petnola götürürdü onların paltarı giyiniz adı. Bunlar çekirdi baba. Minyatür bizim kaldım sanatı dedi, neyden bu ama. Ama Avrupa minyatürü götürdü. Tanesus şeyleri. Van Gogh yok. Son dostu. Matisse Gauguin. Gauguin. Ha. Gauguin işlerine bakırız. Minyatür bu. Evet. Lakal gidip renkleri götürür. Her şey öldü. Yakşı da bakılır. Biz de. Şimdi ondan öğrenir. Halbuki bulağın başı burada da buradan su içmeliyiz. Çünkü niye? Biz milli senetimizde imkan yaranmırdı, yakışı görürdü. Ona göre de Ruslaşma gelirdi, Avrupalaşma gelirdi. Mesela buna göre şey edirdi. Şimdi de akademiyada da ders diyenlerin çoğu o yoldan gelir. Çünkü orada burada okuyor, Leningrad'da orada. Şimdi bizim akademiya hansı da o Rusya'nın akademiyanın filialı. Asıl böyle milli şeyler, yani derim ki, ben istemiyorum. Rahmeten gelen tefekkür, bunu şey demeden. Orada Ruslarla söhbet edeyen de sonra bir kız anasına deyir, mama что он говорит? Bir доченька, Восток дело тонкое. Yani şerh deyir. Şimdi şerhde Avrupa nerede bir üçüncü bir teknika sayesinde başka da çimen Avrupa'ydı da. Şimdi ne oldu? Her şey Euro remont, Euro steel, Euro şey, Euro şey. İyiydi ben geldim, burada baktım Azerbaycanlıların işlerine. Oğlum, demirəm, hansı yaxşıdır bir şey. Mənim hoş gəlir.
Ki yani bir Azerbaycanlı öz şeyimizi gösterebilir. Şimdi siz de biraz de Akbarel'den biraz malumatlar da olur. Yani çimte işleyerek olur başka mesela. Akbarel'i bu 60'lı yıllara kimi Rembrandt'ta işlerdi. Başka sənət yazarlar. Anda onlar onun katsoblu material kılmışlardı. Yani müstəqil Akvarel'de nəsə eyləsin yok. Ən ciddi əsərlərini işleyirlər, mövcudu, yağlı boyaya. Ona görə yağlı boya çok inşaat edildi. Brake əlamı ki, yağlı boyanı icad elədilər, nə bilim nə, sekretlərində demirdilər, ciddətlər. Bizdə də vardı, Bəcəyə Səməd var. Bəcəyə Səməd var. Necə qəşəng akvarellə rəsm əsərləri var. Bəcəyən o qədər akvarel yox. Ya. Etütləri var yağlı boyayla. Ya. Akvarellə də var. Görürsən. Sonra böyük ağanın, böyük ağanın müəllim. Yox, mən əvvəldən danışıram. O sonra Mikail Abdullayevin yaxşı akvarelləri var. Tahir Salahovun yaxşı akvarelləri var. Tam da mən hələ zaman edirəm. Mikail müəllim gəldi rəsamlar parkinə bir rulon kağız gətirdi mənə. Dedi rəng. Dinlərdi. Dedi ağzını sərsin. Dedi o çoxdan müəllim diqqətli bir rulon sağlam. Dedim siz yaxşı aparırsınız. Gözəl mən sizdən öyrəndim. O boyda artı sanlardan mən bağlıca cavan olmalı. Dedi ki, yox, sənin akvarellərini, satan akvarelləri olmaz. Bu, səni deyil qafarədir. Hə. Bu, nəsə, deyir, quş yiyən ətin dindiyindən bilmir. Ət yiyən quş dindiyindən bilmir. Ət yiyən quş dindiyindən bilmir. Yəni, mən özüm də bilmirəm, özümü görmürüm. Onda bunlar görürük, bunların təcrübəsi var. 3-4 dənə akvareliz var. Hə. Bir də rəhmətli maral, dedi, sayıldə mənə axtiyanlı, dedi, Nariz yaxşı da çin bir xilətdən və bu bir sürü nə qiymət idi mənim üçün, fərəş, özür, oturum, qaqırdan bir. Dedi, gələdəm sənə, qaqlara, nasıl olur. Mənim də vırtut 15 məhət yanından 10 var idi. Qaçdım, getdim, bir danışdım, yine. Ağzım nəsə gətirdim, belə qoydum. Gözlədim, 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 turuqdan götürdü. Dedim, nə oldu Maral xanım? Mən cavan olan, çatıb rəssam olanda, nə olar, niyə gəlmədiniz? Belə atmaq-atmaq qarşıq. Dedi, sən çatıb döyürsən, sən varlısan. Dedim, hanım, nə varım da? Deyib, cavansan. Mən başa düşünəm. Üstündə bir iki gün, 3-4 gün keçdi. Bir de gördüm, qapı döyüldü. Mən də padvalda idim. Nəm padval idi belə. Oturdu qapını döyüldüm. Maral xanım, o dərə, göbələk zat divarlar, çatdaq zat. Elə gözəl bir xanım durubdu. Özünə yaxşı baxırdı, deyinirdi ki, özünürdü. Deyim, necə tapdınız? Axtaran tapar. Gəl, çıx taksisinin yanına, oradan deyək, şeyləri daşır. Ay, çıxdım, o gördüm, o çalza, kraska, nə bilim nə, hər şey qaçqa-qaçqa, hamısını alıb. Gətirdim bunları, bir de gördüm komuta kimi bir şey. Aşkım onun yüzünü cime içmekti. Yani dedim, niye göre? Ona göre ki, habersiz gelmişim. Ha, bu da işte